Bura şo yaxınlığında yerləşən topxana məşəsidir. 33 il əvvəl məs topxana məşəsinin Ermənlər tərəfindən qırılması Dağlı Qarağəbəğən siyasi gələcəyi ilə bağlı gərginliyə səbəb oldu. Azərbaycan əskəri indi burda ağac əkir. 33 il əvvəl topxanada itirilən haqq-qədalət 33 il sonra elə topxanada bərqərar oldu. Şüşəmeşəbəlin ümmi ərazisi 9000 hektara yaxın olub. Həmin Şüşəmeşəbəlin tərkibində də dediyiniz topxana meşəsi olub. Topxanada qiymətli meşə sərvətlərimiz olub. Palıddır, fıstıqdır, vələsdir və digər ağaclardır. Və əfsuslar olsun ki, o ağaclar onlar girib məhv etmişdir. Ümumiyyətlə Azərbaycanın bütün ölkədə meşə sərvətlərinə nəzər yetirəndə ən qiymətli botanik nöqtədənəcə yüksək keyfiyyətli meşələr həmin o ərazilərdə olmuşdur. Şuşa ətrafındakı torpaqların 20 faizini əhatə edən meşədə bir vaxtlar palıd, fıstıq, qara ağac kimi ağaclar olub. İşğalçı ermənilər sərvətlərimizi talan edib, meşələrimizi qırıb daşıyıblar. Topxana meşəsi demək olar ki, dağıdılıb, bitki örtüyü, heyvanat aləmi məhf edilib. Bu dövrdə ümumi meşə fondumuz olub burada 260,3 min hektar ərazini əhatə edib. Bu bütövlükdə Azərbaycanda mövcud meşələrin 34 faizi deməkdir. Ən yəni, şubat 7-li işğala qədər olan dövrdən bu ərazilərin 228 min hektarı meşə ilə örtülü ərazi olub. 54 min hektar tamamilə məhv olunmuşdur. İşğaldan azad edilən ərazilərdə ekoloji mühitin bərpa olunması böyük qaydışın tərkib hissəsidir. Müvafiq monitorinq işləri aparıldıqdan sonra Bu ərazilərdə ümumiyyətlə biz tinclik təsərrüfatlarının yaradılmasını nəzərdə tuturuq. Bu 30 il ərzində bizim özümüzün əkdiyimiz meyvə ağaclarını, onlar meyvəsini dərtdilər, axırda da ağacları da qırıb, qırdılar, getdilər. Məs o ərazidə mövcud olan meşələrin, faunanın dedi de ki, flora nümunələrinin bərpası istiqamətində əsas işləri görəcək. Vaxtilər Ermənlərin topxana da başlattığı terrora Azərbaycan əskəri elə topxanada son qoydu. Heç şübhəsiz ki, haqq-ədaləti bərpa etdiyimiz kimi bu əraziləri, ekologiyamızı da bərpa edəcəyik.